Geldi kardeş. Ondan sonra tekrar rahatsız ediyorum. Bir fikrim var da onu söylemek istiyorum. Burada şehitlerimiz için gerçekten bu ince düşünceler için bütün iştirakçilere ve halkımıza teşekkür ediyorum. İşte duyarlılık budur. Vatan sevgisi budur. Şehidine hürmet budur. Ben hepsini gerçekten canı gönülden kutluyorum. Nacizane böyle bir şey başlattığım için de kendime biraz kendime gurur duyuyorum. Biz teşekkür de sana ediyorum. Teşekkür ederiz. Sağ ol. Kurban Bey, benim buradan sesleneceğim ordudaki bu an için görevini yapmakta olan asker kardeşlerimize. Beni çok iyi dinlesinler. Sizin başınıza gelecek olayların önüne demirden bir set çekmiştir Valide Hanım. Oraya kalkan koyup sizin önünüze sizi incitmesinler diye. Şimdi görev sizde. Şimdi vazife sizde. Biz pul kazanmıyoruz, aylığımız yoktur, maaşımız yoktur demeyeceksiniz. Ellerinizi ve gövdenizi gerekirse taşın altına koyacaksınız. Çünkü sizin başınıza gelecek musibetlerin önüne geçmiştir Valide Ana. Sizi şerefsiz olmaktan kurtarmıştır Valide Ana. Onun için Valide Anamızı ne yapsak onun hürmetinden, onun şeyinden çıkamayız yani. Onun hakkından kurtulamayız biz. Beyler, bu iş hafife alınacak iş değil. Eğer terter olaylarını Valide Ana bugüne getirmeseydi, Kurban Bey, Erestun Bey, İlham Aslanoğlu, Evez Bey ve diğer kardeşlerimiz can siperhane çalışmasalardı, bugün sizlerin de kim bilir böbreği kimin elinde, dalağı kimin elinde, karaciğeri kimin elinde, mafyanın elinde satılırken sizin de cenazeleriniz getirilip tabutlar içerisinde ailenizden habersiz vatan haini olarak gömülecektiniz. Siz bu ananın hakkını ödemek istiyorsanız, eğer siz Polat Heşimov generalın gerçekten hatırını seviyorsanız, o sizin için önemli bir general olmuşsa, onun hatırına da kim olduğunuzu göstereceksiniz. İsimlerinizi vermek zorunda değilsiniz. Birer, üçer, beşer, onar, yüzer manat göndermek zorundasınız. Çünkü hayatınızı bu kadına borçlusunuz. Hayatınızı bu kadına borçlusunuz. Geleceğinizi bu kadına borçlusunuz. Ailelerine sesleniyorum. Siz eğer bugün çocuklarınızla telefonla konuşabiliyorsanız, Valide Ana'nın, İlham Aslanoğlu'nun, Ezem Evel Zeynallı'nın ve bu Ertuğrul'a gecesini gündüzünü verip hiçbir maddi çıkar edilmeden, gözlemeden gecesini gündüzüne katan Kurban Bey'e borçlusunuz. Şimdi sıra sizde. Herkes görevini bilmeli, herkes görevinin bilincinde olmalı ve bunu biz Valide Anamızın en güzel şeyde, en güzel mertebede temsil edip onun yuvasını kurarken o yuvada aynı zamanda bizlerin yuvası olacaktır. Orası bizim ziyaretgahımız olacak. Orası bir tane vakıf olacak. Orada bütün dertlerimiz o hayatın içerisinde hayat bulacak. Onun için hepinizi duyarlılığa davet ediyorum. Saygılar diliyorum. Hayırlı yayınlar. Teşekkürler dostum, arkadaşım var. Dostlar, ben Mehrem Bey'e bir daha teşekkür ederim. Bu meselede ben istedim ki düzgün başa düşersiniz bizi. Mehrem Bey'e ben güzel başa düşürüm, güzel anlayacağım. Mehrem Bey istiyor ki adamların vazifesini olarak hatırlatsın. Ama bu meselede ben bir kadar başka bir düşünürüm. Ne Valide Ana, ne ben, ne Erastun Bey, ne İlham Aslanoğlu bu işlere pararken kimdense neyse ummak niyetine, kimdense minnet koymak niyetini belirlememişim. Şahsen ben öz vəzifemi izr eləmişim. Ne dərəcədə onu bacarmışam, bacarmamışam, onu siz ve gələcək nəsillər qiymətləndirər. İlham Aslanoğlu bu işe təmənnasız, Allah rızasını qoşulan bir adamdır. Erastun Oruçlu təmənnasız, Allah rızasını bu işe qoşulan adamdır. Eləcə də Abil Qafurov, hürmətli Həzir Amin qardaşım, Kim TV, Əvəz Zeynalı və başqaları.
Mən istərdim ki, Məhrəm bəyin bu müraciəti düzgün başa düşürsün, yanlış anlaşılmasın. Məhrəm bəy sadəcə olaraq insanlara mənəvi borçları xatırladır. Həqiqətən də o adamlar bir şey bilməlidirlər. Onlar bugün azadlıqdadırlarsa, validanaya görədir. Onlar bugün xidmətdədirlərsə, validanaya görədir. Onlar bugün işkəncəyə məruz qalmırlarsa, öldürülmürlərsə, orqanlara satılmırlarsa, tabutları valideynlərin üstünə getmirlərsə, bütün Azərbaycan ordusundan söhbət gedir, bütün zabitlərimizdən söhbət gedir, validanaya görədir. Validan olmasaydı, tər-tər təkrarlanacaqdı. 44 günün müharibədən sonra da böyük hazırlıq gedirmiş növbəti belə bir işkəncə mexanizmindən. Satqınlıq var, nə var, nə var. Özlərinin satqınlığını, həmin Hikmət Həsənov belə seçik 44 günün müharibədə də onun cəhbəsində bir hücumda gəh 420 deyirlər, 650 deyirlər, bir hücumda o riski veribdir. Onun da günahını yıxacaqdı onun bunun üstünə. Ya, ya xainlər var, sən demə bu təmiz kişi adamıymış, xəyanətkərə bunu ediblər. Bütün bunların olmamasının tək səbəbkarı validanadır. O baxımdan Məhrəm bəy xatırladı. Yoxsa nə validana, nə mən, nə Rəstun bəy, nə İlham Aslan oğlu, nə Abid Qafurov, nə Həzr Amin, başqaları qardaşlarımız, jurnalistlər də əvvəl Zeynalı, ya indi Vüsala xanım, vətən qızı bilirsiniz ki, nə qədər zülüm təkib bu işdə. Heç kəsin heç bir təmənnası olmayıb, onu biləsiniz. Allahım şahiddir. Nə təmənnə ola bilər ki, mən öz Azərbaycan vətəndaşımı, öz şərəfimiz, ləyaqətimi qoruyuram. Mən bu günləri validanaya ev almıram, mən. Mən bu günləri öz mənəvi borcumu vermək istəyirəm. Mən istəyirəm, rahat yatım. Mən istəyirəm ki, kimi anlım açıq olsun, kəşi, mən nəsə elədim, nəsə iş gördüm, mənim əlindən bu gəlib, onu elədim. Mən millətimi qorudum, onun ləyaqətini qorudum. Yoxsa validananın, ki, validana kimi deyib ki, mənə ev al. Ki, validananın şiadını düşmürdü ki, məsələsi. O qədər özünü rahat istəyir o. O betonun üstündə, bu soyuq havada, o beton döşəmədəki oturur ha. O özünü bizdən sonra rahat istəyir. Niyə? Onun qəlbini qızdıran övladına olan məhəbbətidir. Övlad eşqidə onu yaşadan bu həyatda qızdıran. O nə? O havanın soyuğuna, insanların soyuqqanlı münasibətini, vəhşinin tərbiyəsini. Heç bir şey istəyirmiş onsuz bir ana kimi. Başa düşürsünüz mənə? Bir, özüm üçün, bu dəqiqə biz nə iş görürsə, özüm üçün edirik. Şəxsən mən özüm üçün edirəm. Heç kəsinə, nə sizin üçün, nə validana, heç kəs üçün. Mən özüm üçün, daxili o mənəvi tələbatımı ödəmək üçün edirəm. Balalarımın gələcəyi üçün edirəm bu şeyləri. Nəvələrimin gələcəyi üçün edirəm ki, onlar insan kimi yaşasınlar. Onlar mənim kimi yaşamalı deyirlər, sənin kimi yaşamalı deyirlər. Sən də özün üçün bu işlərə görürsən. Öz balan üçün, öz nəvələr üçün bunu edirsən. Öz gələcək nəsli üçün bu işləri görürsən. Ona görə biz əhəllə verməliyik bu işi ləyəqətlə Azərbaycanda normal hakimiyyət qurulana qədər davam etdirəcəyik. Etdirməliyik. Dostlar, mən üzrlə hesab edin, çox göndərirsiniz mesajları. Çox mesajlar gəlir. Orxan bəy, bir manat deməli. Aha, nəzakət. Xanım adından deməli gəlibdir. Orxan bəy bir manat yazıb. Bilməyim də Orxan hansı Orxandır. Bizim zərəsəymiş Orxan Səfərovda var. Ola bilsin ki, onun adından göndəriblər, amma Nəzakət xanımı göndərən. Sonra halal xoş olsun. Bununla iki dəfə Rusiyadan və bir dəfə də Azərbaycandan köçürmə etmişəm. İntizam qardaşımız deyir. 1050 keçirib oradan Rusiya kartına. Sonra salam qurban və bu da zindanda haqsız şərlənən dindar qardaşlarımız adından. Qurban və təşrif edirəm, validana gələcəkdə inşallah Azərbaycanın ambusmanı vəzifəsini daşısın. Mən sizə bir şey deyim də, mənə düzgün başa düşürüm, burada validə, ana bu işi açıb deyə, nə bilim, əziyyət çəkib deyə, ona görə mən demirəm. Özünüz görürsünüz, validən anan müəyyən məqamlarda mühakimələri, nitki, savadı, dünya görüşü. Bugün Azərbaycan parlamentində oturan dırnaqası millət vəkillərinin heç birindən geri qalmır, hələ bir çoxundan əksinə irəlidədir. Heç şübhələmirəm ki, sabah əgər Bərdədə seçki olacaqsa, biz oradan validən anı verəcəyik namizədliyini tərtər Bərdədən. Bir baxın, görünündə bir var ki,
Dərdanı, tərtarı ya bir milləti validə ana kimi bir şəxsiyyət təmsil eləyə, sözünü deməyə bacaran, haqqına döyüşən bir də var. O gədə-güdə oturub orada yaltaqlana, yaltaqlana, Heydərə bat qoyaq, nə bula, milli qəhrəman verə. Son vaxtlar kampaniya başlayıb, bir xəbəriz var ki, İlham Əliyevə vətən qəhrəmanı verir, nə milli qəhrəman verir, neyiniyək? Rəsmən məktəblərə soğuk göndərirlər, tələb edirlər, qonq olsa ki, neyiniyək? Mənə də atıblar bir icazını ki, qoymam, görün nə işlə məşğuldurlar. Bəli, İlham Əliyev həqiqətən də qəhrəmandır, amma nəyin qəhrəmanıdır? Korrupsiya piramidasını qurmağın qəhrəmanı, dədəsi özüdür. Dünyada İlham Əliyevə dədəsi kimi korrupsiya piramidası quran ikinci bir dövlət xadimi tapa bilməzsən. İlham Əliyev rüşvətxorluğun qəhrəmanıdır. Dünyada ikinci bir adam tapa bilməzsən ki, belə total rüşvətxoru şərad yararsın. Utanmasın, qızarmasın, onu da normal qəbul eləsin. Dünyada üçüncü bir, ikinci bir prezident tapa bilməzsən ki, çıxsın efə desin ki, bəli, monopoliya var, bu mənim nəzarətindədir. Hə, monopoliya qəhrəmanıdır İlham Əliyev. Hələ mən demirəm, o zamanlığından qumarxana, nə bilim, azadlı oyunların qəhrəmanı. Bu başqa şeydir. Dünyada öz xalqına zülm etmək yarışında ən böyük qəhrəman İlham Əliyevdir. Tay bərabəri yoxdur. Dünyada analoğu yoxdur İlham Əliyevin. Baxın, prezident ki, çıxır efirə, deyir, polisi mən qoymayacaqam cəzalandırsınlar. Nəyin istəyirin? Ona görə tapdalıyır orada. Bərdədə boynu yoxun eşşəyin biri, gəlir valide xanımın oğlunu aparır, xəstə uşağı təqrib incirirlər, Rüfət nə də gedən adı, bir dəqiqə. Bunları biz gərək efirdən elə eləyək ki, Azərbaycan xalqı bunları tanısın, sifətdən tanısın. Məsələn, bazara gedəndə tüpüsün də bu iki adamın üzünə. Bak, Bərdə cəmaatı, bu iki gədəni görürsünüz efirdən. Birinə də Rüfətdir, Məmmədov. Birinə də Ənvər Həsənovdur. Bunları siz bazarda görəndə tüpürməsiniz sifətlərinə. Bunları siz yolda görəndə söyməlisiniz, daşa basmalısınız. Gör, rədd bu köpəyə ol, çıx bizim rayondan. Bu adamların yaşama haqqı yoxdur Bərdədə. Bu adamlar valide ananın xəstə uşağına zülm eləyiblər. Bilə-bilə ki, uşaq xəstədir, ha, adam dərman qəbul edir. Bütün həyatını körləyir uşağı. Uşağı ilə görən sarıblar ki, uşaq anasını sənə öldürəcəm deyib. Baxın, siz, övlad, oğul, ona şam kimi həyatı əridən validən ya, deyib, mən sənə öldürəcəm. Görün, bu namusu gədələ bu ki, gədə. Nə eləyir uşağa ki, uşaq anasını öldürməyə qədər əsəbləşir, deyib, sənə öldürəcəm. Bunları hamı tanımalıdır, dostlar. Bu adamlar hamı tanımalıdır. O tək Bərdə deyil ki bu adamlar. İndi görsək, Qudruğun deməli, eləməli bunlara bu şəraiti yaradıb. Bunlar burada eləyirlər. Qəbrədəki eşşək də orada eləyir. 12 yaş uşaq saat təpini atır, döyür. Neftçalada bir polis rəisi var, dostlar. Namussuzun təkidir. Namussuzun təki. Adamları çağırır. Biz keçən dəfə kampaniya aparmışdıq. Da indi üstündən xeyli kesibdir. Yadda gəlir mi? Mən demişdim, şəhətlər xiyabana gedək, Rüfət bəy, gedək şəhətlər, qəbir sandıqları şəhətlər, deməli qəbirlərini yad eləyək, ziyarət eləyək, orada bir təşkilatlanaq. Neftçaladan bizim 8-9 nəfər qardaşımız getmişdilər, çəkib bir video göndərmişlər mənə, şəhətlikdən. Mən o verdim efirə. Sabah səhərsən vətənlər, Neftçala polisi, çağırıb uşaqları, vəşicəsə döymüş orada. Oturdum zorla ki, Qurban Əliyevə burada söyləyəcəksiniz. Orada mən də demişdim ki, nə desə də deyin, narahat olmayın. Ki, öz aləmlərində uşaqları şantaj edirlər ki, bax, sabah bizdən eləməsəz, verəcək, efəkiz qurbanı söyürsünüz. Mən uşaq deyiləm ki, mən bilməm, nə baş verir orada. Adam əgər atasının başına sildiyə getməyə Azərbaycanı məcbur edilirsə, narahat olmayın. Mən sabah elə eləyirəm ki, Heydər Əliyev sildiyə gedər ilhamın düz ağzına. Bax, bu İlham Əliyev var, prezident deyilən adam. Bunun oğlu var, Heydər. Onu elə günə salaram ki, sidiyə girək anasının da ağzına, dədəsinin da ağzına. İşləsiniz məni. Bu, Vilayət Eyvəzov var, ha? Elə eləyirəm ki, onun oğlu sidiyə girək düz ağzına. Başa düşünsünüz məni. Bunun başqa yolu yoxdur ki, adamın sənə heyvan kimi salırsan, təhliyirsən, vəhşi kimi cumhursun üstündən, işgəncə və döyüşsə adam gözə bilmir. Hamı, valide xanımın oğlu elçin deyil ki, ölsün, desin mənlik deyil, qardaş, mən bunu elə bilmərəm, deyə bilmərəm, yaranı şərhətə bilmərəm ona bunu. Bu da ölkə bu vəziyyətdədir. Ölkəni bu vəziyyətdən xilas eləmək istəyirsinizsə, adam kimi yaşamaq istəyirsinizsə, biz ədələ verib təşkilatlanmalıyıq. Təşkilatlamanın bir yolu da bugün validaniyə ev almaq üçün bu yardım kampaniyasında iştirak etməkdən keçir. Rüfət bəy, söz sizdə.